kalpasa yiyəsən, oğurluq eləyəsən, səni mən dögəcəm. Bildin kızım? Bildin? Bundan sonra sen bir dənə biclik eləsün, səni mən dögəcəm. O gözləri deşəcəm, əlləri vuracam. Axırıncı dəfin olsun kalpasa uğramağın. Ayıb olsun sənsə. Sen utanmırsan sen. Sen deməmişəm, sen uğula qoyaram mən. Ayıb olsun sənsin Avrora. Ağzı aç görün, kalpasaya bakın.